Salam dəyərli izləyicilərimiz, hörmətli izləyicilərimiz. Bu gün sizə sağlam qidalanma haqqında danışmaq istəyirəm. E, sağlam necə qidalanaq, necə qida maddələrimizi düzgün seçək? E, çünki sağlam qidalanma bir çox xroniki xəstəliklərin, xronik yorğunluğun, diabetin, çəki artımında e, olan, yəni problemlərimizin, çəki atmaqda yaranan çətinliklərimizin qarşısını alınmasında ilkin etaptır. Yəni heç bir müalicə sağlam qidalanma olmadan Ə mümkün deyil. Bu baxımdan e, qidalanmamıza xüsusi önəm verməmiş lazımdır və daha rahat yadda qalsın deyə bunu prezentaçi şəklində edəcəm ki, vizual e, olaraq e, yaddaşınızda həkk olunsun və ona uyğun da əməl edə bilərsiniz. Demə sağlam qidalanma nədir? E, mən e, biraz düzəldim. Ümumiyyətlə qidalanma nədir? Qidalanma bizim fizioloji aktımızdır. Yəni biz orqanizmi həyatı vacib funksiyalarını yerinə yetirməsi üçün lazimi maddələrin orqanizmə daxil etməyimiz lazımdır. Qidalanma bizim sadəcə toxluq hissiyatımız üçün yox, həm də orqanizmin böyüməsini və inkişafını təmin etməsi lazımdır. Bizim xəstə olmamamız və xəstəliklərlə mübarizə etməmiz üçün immun sistemimizi möhkəmlətmək üçün lazımdır. Ə bu gün mən bu videomda sizə hansı sualları araşdırmaqda kömək edəcəm. Birincisi hansı məhsullar faydalıdır? Biz bu sualları araşdıracağıq. Zərərli qidalar nədir? Endokrin pozucular nədir? Son zamanlar bu endokrin pozucular mövzusu çox aktualdır və günlük menyu tərtib edərkən biz nələrə diqqət etməliyik? Ə müasir dövrdə bizdə qidalanmanın ə, problemləri nədir? Biz davamlı aclıq ya halındayıq ya da çox aşağı kaloriyalı pəhlizlər qəbul edirik ki, çəkimizi endirək. Balanslaşmamış qidalanma ə, edirik. Yəni nəyin nəsə toxluq hissi öt üzümüzə yaradırıq və nəzərə almırıq ki, hansı qida maddələri vacib daxil olmalıdır orqanizma ki, orqizmin funksiyaları pozulmasın və biz bunu nəzərə almadığımıza görə ə, bir ə, funksiyalarda getdikdə pozğunluqlar yaranır. Sağlam qidalanma prinsiplərini düzgün anlamadığımızda buna əsas səbəblərdən biridir. Ee, qidalanma vərdişlərini düzəldərkən çox zaman bir çox xəstəliklərlə, ağır xəstəliklərdən müdafiə ola bilərik və onların qarşısını ala bilərik. Əsas qida maddələri hansılardır? Əsas qida maddələri bizdə 6 qrupa ayrılır. Bunlara aidddir: zülallar, yağlar, karbohidratlar, vitaminlər, minerallar və lifli qidalar. Zülallar bunlar bizim orqanizmin əsas inşaat materialıdır, əsas daşlarıdır bir hissəsi bizim enerji tükətimizə xidmət edir, zehni fəaliyyətimizi yaxşılaşdırır. Ən dəyərli zülallar balıq və süd də turşulu məhsullardan aldığınızdır və onlar başqalardan daha yaxşı sorulur. İkinci yerdə ət zülalı və üçüncü yerdə isə bitki məşəli zülallar dayanırlar. Yağlar da əsas energetik materialdır. Onları zülal və karbohidrata baxanda parçalandıqda daha çox enerji verir orqanizmə və bir çox vitaminlərin həll olması üçün yağların olması əsasdır. Məsələn, ə, hormonlarımızın ə, əsas hissəsi, ə, xüsusən cinsi hormonların əsas səsi yağ yağdan xalistrindən ibarət olduğundan yağsız dietlərin təyini gələcəkdə müxtəlif funksional hormonal pozğunluqlara da gətirib çıxara bilər, vitaminlərin sorulmasının pozulmasına gətirib çıxara bilər. Ona görə də balanslaşmamış qidalanma olmaması lazımdır. Qidala, qidalar balanslaşdırılmalıdır. Yəni biz toxluq üçün yox, tox qalmamımız üçün yox, sağlam qalmamız üçün qidalanmamız lazımdır. Karbohidratlar, bunlar da orqanizmi enerjisi təmin edən əsas qida maddələridir. Ümumiyyətlə karbohidrat mübadiləsi haqqında danışmaq istəyirəm. Biz həmişə deyirik ki, insulin bizim karbohidrat mübadiləmizin əsas zəncirinin zəncirinə dair hormonudur. E, bu insulinin sayəsində bizim e, karbohidrat glukozaya, e, glukoza, glukoza hücerlərimizə daxil olur və hücerlərimizi qidalandıraraq ona enerjindən təmin edir. Artıq miqdarda glukoza e, qaraciyərdə glikogen şəklində ehtiyat maddə şəklində toplanır və biz həddən artıq karbohidrat qəbul edirsə, bu insulin bunu yağ e, toxuması şəklində depolayacaqdır. Vitaminlərimiz nədir? Vitamin dedikdə nəyi anlayırıq? Bunlar orqanizmdə metabolik proseslərin baş verməsi üçün vacib olan maddələrdir. Bunlar orqanizmdə sintez olunmur və biz onu xaricdən qida maddələrindən alırıq. Əsasən, e, deməli, mikroorqanizmlər və bitkilər tərəfindən sintez olunur. Bu vitaminlər suda və yağda həll olan vitaminlərə ayrılır. Ə bunlar bizdə böyüməni, fiziki və cinsi inkişafı dəstəkləyir, sümük mineral mübadiləsində aktiv rolu vardır. Qanlaxtalanması və immunit sistemin formalaşmasında da rol oynayır vitaminlərdən başqa bizim minerallara ehtiyacımız var. Minerallar kalsium, fosfor, dəmir, natrium, kalium, sink, flor, yod, magneziyum kimi e, mineralları göstərə bilərik. Bunları biz qidalı həm heyvani, həm bitki sərl məhsullardan almış oluruq və düzgün qidalanırıqsa gün ərzində lazım olan e, miqdarı almış olacağıq bu çox vacib elementimizdir. Orqanizmində hər, hər gün suyun qəbulu ə, mütləqdir və 30-35 ml suyun ə, hər kiloqram çəkiyə uyğun hesablanması lazımdır. Ə, bunu həkim tərəfindən nəzarət olunsa daha yaxşı olar, çünki bəzən xronik xəstəliklərdə, bəzi xronik xəstəliklərdə biz su qəbulunu bir qədər məhdudlaşdırmalı oluruq. Qida hazırlanarkən biz yanaşmamızı dəyişməyimiz lazımdır. Yəni bayaqlarım Ə, qızarmış qidaları üstünə verirdiksə, indi eyni qidaları biz buxarda, suda və qızarmış yeməkləri də sobada hazırlaya bilərik. Bitki səl qidaları termik işlənməsini azaltmamız lazımdır ki, mineral və ə, vitaminlərin parçalanmasının qarşısını alaq. Rafine olunmuş, işlənmiş yəni məhsullardan uzaq durmamız lazımdır və yemək hazırlayarkən müxtəlif qatqılardan, əlavələrdən istifadə etməməyimiz lazımdır. Çünki onlar onlar daha ev üsulu hazırlanmış formalarla əvəz edə bilərik. Sağlam qidalanmamız necə olmalıdır? Sağlam qidalanma bezdilməməlidir xəstəni. Yəni həm dadlı, faydalı, fərqli olmalıdır. Ekoloji təmiz olmalıdır və ən əsasda bol vitamin və minerallı olmalıdır. Zərərli qidalar nədir e, və onlar niyə zərərlidir? Bu haqqında bir qısa danışmaq istəyirəm. E, əslində bildiyimiz e, yay mövzuna alaqədar ola, kola. Kola e, nədir? E, kola niyə zərərli? kolla əslində kolla qozundan alınmış bir maddədir və çox təəssüf ki bu reproduktiv funksiyanın zəifləməsinə gələcəkdə sonsuzluğa gətirə biləcək bir maddədir və biz bunun patientlərə istifadəsini məsəl görmürük. Həmçinin uşaqlardan də bunu kəsməmiş lazımdır çünki qaraciyər sirozuna doğru gətirə bilən, qaraciyər funksiyalarının yüksəlməsinə gətirə bilən bir maddə hesab olunur. Fast food biz adlandırdığımız küçə yeməkləri, soya tərkibli əlavələr, bütün bunlar məsləhət olmayan qidalar sırasındadır. Tövsiyəm qeyri-təbii rəngli qidaları almayın, qidanın üzərindəki yazıları mütləq və mütləq oxuyun, ki tər təbii tərəvəz və meyvə göyərtlərin üstünlüyü verin, uzun müddət üzərində saxlama müddəti olan qidalardan istifadə etməyin. Hazır şirələrdən və içkilərdən uzaq durun, konservləşmiş və işlənmiş ət məhsullarından uzaq durun. Rasionallıq qidalanma üçün nə etməyimiz lazımdır? Birincisi qidanın tərkibinə görə balanslaşdırmamız lazımdır. İkincisi enerjiyə də verə biləcəyimizə ona energetik balansda nəzarət etmək lazımdır və qida rejimində nəzarət etmək lazımdır. Qidalanma rejimi portsalı olur. Gün ərzində 3 dəfə dəyər qidalanma müntəzəm olur, bərabər bölünür və yuxudan 2-3 saat əvvəldən gec olmaması lazımdır. Son zamanlar bir videonunda həsr edəcəm interval aclıq olan qidalanmaya. Bu da bir qidalanma növüdür və çox gözəl bir növ qidalanma növlərindən biridir. Bir videomda ona əsaslan həsr edəcəm. Boş qab misalı, hər bizim qidalanma zaman boşqabımız necə olmalıdır? Boşqabın yarısını tərəvəz protein e bir hissəsini və çox az miqdarda hissəsini isə gec sorulan karbohidratlar təşkil etməlidir. Şagird və tələbələrdə, uşaqlarda qida hazırlayarkən orqanizmin tələblərini, xarici mühit dəyişikliklərini, uşaqların e, deməli fiziki-emosional yüklənməsini, daxil olan enerjinin sərflənən enerji mütənasibdirmi? Bunun nəzəri etməyə etməyimiz mütləqdir. Ümid edirəm ki, videom sizə üçün faydalı oldu. Qidalanma mövzusuna bir daha qayıdacam və müxtəlif qidalanma variantları haqqında sizə məlumat verəcəm. Sağlam olun və qolamızın qeydində zamanında qalın. Sağ olun.